Yay aylarında günəşli havalardan zövq almağı xoşlasaq da ondan qorunmaq da mütləqdir. Çünki ultrabənövşəyi şüaları mütəmadi təsiri bir sıra xəstəliklərə yol açır. İstər çimərlikdə, istər şəhərdə bunu nəzərə almaq lazımdır. Ümumiyyətlə, isti aylarda saat 11 və 16 aralıqlarında günəş altında uzun müddət dayanmaq olmaz, xüsusən də çimərlikdə. Günəş şüası altında dəridə melanin yaranır ki, bu da qaralma effekti verir. Amma melanin dərini heç də tam qorumur. Ona görə də hər kəs orqanizminin və dərinin xüsusiyyətlərini nəzərə almalıdır. Gün qoruyuculardan istifadə mütləqdir. Gün qoruyucunu aldıqda deməli hər bir insan nəyə fikir verməlidir? Gün qoruyucunun üzərində qeyd olunur. A şüalarından qorunma, B şüalarından qorunma və yaxud da ki, hər iki A və B şüalarından qorunma. Buna mütləq fikir verilməlidir və dəri tipinə uyğun olaraq gün qoruyucular düzgün seçilməlidir. Dərinin qaralması sağlamlıqdır deyənlər də var, amma bu belə deyil. Dəri qaraldıqdan sonra belə uzun müddət günəş şüalarına məruz qalmaq, sonradan dəri xəstəlikləri, hətta melanoma kimi dəri xərçəngi də yarada bilər. Ən yaxşı halda isə dərinin quruluğu, tez qocalması, çatların əmələ gəlməsi, elastikliyinin pozulması, allergik reaksiyalar, ləkələr qaçılmazdır. Sırf günəş şüasının təsirindən əmələ gələn ləkələrin müalicəsində qeyd etdiyimiz ağardıcı məlhəmlər və yaxud da lazer bunu bu ərəfədə, bu fəsildə etmək məsləhət görülmür. Bu, adətən bu ləkələrlə biz məşğul oluruq. Oktyabrın arası ortalarından, artıq günəş olmadıqdan sonra da. Məqsəd nədir burada? Məqsəd deyək ki, ağardıcı məlhəmi və yaxud da ki, lazer üsuldan istifadə etdikdə dərinin üst qatını biz aparmış oluruq. Apardıqda isə yenidən günəş şüasının təsiri ola bilir və orada pigmentasiyanı, tündləşməni biraz da artıra bilərik. Günün birbaşa təsiri hətta qan hüceyrələrini belə şüalandırır. Sonradan bu da immun sisteminin zəifləməsinə gətirib çıxarır. Odur ki, gələcəkdə müxtəlif xəstəliklərin qarşısını almaq üçün günəş şüalarının mənfi təsirlərindən vaxtında qorunmaq məsləhət görülür. Xanım Nağıyeva, Vüsal Vidadoğlu, Hümmət Məmmədov, Azərtac.